Valla dikkatinizi çatdırım ki, daha öncə keçirilən aksiyalarda o enerji ki var idi, negatif enerji boşalmışdı və artıq hakimiyyətin kifayət qədər təsir imkanlarına malik olduğunu bir sıra müxalifət partiyalarını dəstəkləyən insanlar da yaxşı başa düşdülər. Digər aspektdən aparılan təbliğat eyni zamanda Gürcüstanın düşdüyü olduğu reallıqların açıq şəkildə dilə gətirilməsi, müxalifətin yek dil olmaması, yəni vahid bir koalisiya şəklində iştirak etməməsi proseslərdə, həmçinin də hakimiyyətin ciddi argumentləri, o cümlədən seçkiyə, müharibəyə, sülh devizi ilə, faktiki olaraq şüarı ilə getməsi və nəticə etibarilə bir sıra insanların da düşüncələrində dəyişikliklərin yaranmasına zəmin yaradıb. Yəni, aktiv şəkildə proseslərin içərisində həmin dövrdə yer alan əsasən əhalinin gənclərdən ibarət olan hissəsi idi ki, onlar aparılan təbliğat nəticəsində Avropaya inteqrasiya prosesinin sürətlə gedəcəyini və Gürcüstanın birdən-birə cənnətə çevriləcəyini düşünürdülər. Amma hadisələrin gedişatı eyni zamanda Qərbin Gürcüstana münasibətdə kifayət qədər agresiv bir mövqə sərgiləməsi, həmçinin Gürcü xalqının iradəsini nəzərə almadan diktə yolu ilə danışması və nəticə etibarilə həmin gənclərin də bir hissəsində düşüncə dəyişikliyinin baş verməsinə zəmin yaratdı. Bu aspektdən düşünürəm ki, bütün bunlar prosesdə yer alıb. Ola bilsin ki, həm də gözləmə mövqeyi də, yəni nəticə etibarilə aparılan müzakirələrin nəticələrini də gözləyiblər bəzi insanlar küçələrə axışmadan. Hər halda bugün prinsip etibarilə mənzərənin ümumi nələrin baş verəcəyini şahid olacaq. Amma düşünmürəm ki, aksiyalar kütləvi şəkil alacaq, davamlı olacaq və indiki şəraitdə həm də Zorabaşvilinin Gürcüstan uğrunda deyil, öz kariyerası uğrunda mübarizə apardığı da göz qabağındadır və açıq-aşkar özünü xarici qüvvələrin vassalı kimi təqdim etdiyi üçün onun da Gürcüstan cəmiyyətində populyarlığının olmadığı qənaətindəyim.